Rusiyada yaşayan həm yerlərimiz Region ASTV-nin təşkilatçılığı ilə bu dəfə də ənənəyə sadiq qalıb, bayram ərəfəsində maddi ehtiyacı olan ailələrə maddi yardıma dəstək olmuşlar. Qeyd edək ki, Novruz bayramı ilə əlaqədar tək Rusiyada yox, eləcə də yerli sahibkar Rafiq Abışovun maddi dəstəyi ilə ümumilikdə 50 ailəyə maddi yardım verilmişdi. İlham, bizim bura gəlişimizin məqsədi xoş bayramımız. Bizim Rusiyada yaşayan kardeşlerimiz çok sağ olsun. Artık neçinci dəfədir ki, ehtiyacı olan ailələrə mənim təşkilatçılığımla yardımlar verilib. Bu günlərdə elə həmin yardımlar bayram qabağında gətirdiyi iki ailələrə çatdırır. Sizin də burada yardımınız var, sizə çatacaq. Allah razı olsun, Allah bu kardeşlərə kömək olsun. Allah razı olsun. Allah halal xoşuz olsun. Nə var, mövqeyiniz necədir? Əsli xala, qarşıdan bayram gəlir. Sağ olsun. Rusiyada yaşayan bizim həmyerlilərimiz, Allah onların canı salamat olsun. Mütəmadi onlar yardımlar göndərirlər. Mən də gəldim ki, düz deyir, biz onsuz şəhid vermişik. Hamımız şəhid vermişik. Çalışırıq ki, bu şəhid ailələrinin təskini olsun. Onsuz evimizə nə pişirsin, deyə ihsan edin. Sağ olun, sağ olun. Çox sağ olun. Burada sizə çatacaq buldu. Nə var, nə yox, keviz necə? Necə dolanırsınız? Qazımız kəsilir. Çoxdan kəsilir. Çoxdandır, dördür. İnşallah qoyar da olsun, yaxınlarda çalışıram, bərziyə də hazırlayaram. Kömək eləyəm. Bir metr, mənim mirin göndəri bu odun. Hava xoşuz olsun. Çok ne deyirsiniz var Rusiyada yaşayan kardeşlerimiz? Allah canı salamat versin. Allah onlara ömür versin. Can sağlığı versin. Bizi ki yardımcı. Sağ olun. Bize en təsirli çövrəldən bu aile oldu. Bu ailenin hayatı. Cavan gəlin idi, yəni ki, mən həmin cavan gəlin istəmədim ki, kameraya düşsün. Gör ilahinin qismətinə bax, deyir ki, evimizdə çörək yox idi. Siz gələnə qədər istəyirdim ki, məsə zəng eləyəm. Evimizə heç olmasa çörək alınsın. Şükür sən ilahi, buna da şükür. Dostlar, bax, budur bizim birliyimiz. Biz çalışmalıyıq, bir olmalıyıq. Ehtiyacı olan ailələrə çalışmalıyıq, dəstək olaq. Yəni biz nə qədər dəstək olaruqsa, Allah da bizə dəstək olar. Halal, halal. İhtiyacı olan ailələrə maddi yardımların verilməsi ilə bağlı gəlmişdir. Sizə məlumat var ki, sizin ailənin maddi durumu buraya açan biri. Onun üçün bizim Rusiyada yaşayan həm yerli qardaşlarımızın dəstəyi ilə bu yardımları gətirmişdir. Allah köməklər olsun. Allah bu yardımı xahiş edirəm, qəbul edin. Sağ olun. Allah gələn günlərinizi xeyr eləsin. Qarşıdan gələn bayramınız mübarək olsun. Bizim var Rusiyada yaşayan kardeşlerimize ne diyoruz? Allah canını sağ eylesin, Allah kömək olsun. Sağ ol kardeşim, Allah hoşçakalın. Maddi yardımların ailelere çatdırılması ise bir neçə gün devam edib. Murad Hüseynov, İlham Seyfiyev, Zaman Zamanlı, Region ASTV, Göytəpə.